Əhvalınız yaxşıdır, necəsiniz? Çox sağ olun, yaxşıyam. Adam sizi görməyimə. Bəli, mən həm sizin. Mən də sizinlə İqtisadi Əməkdaşlıq Təşkilatının dövlət başçılarının sammitində görüşündən çox xoşalım. İqtisadi Əməkdaşlıq Təşkilatına üzv ölkələrin dövlət başçılarının sammiti bizim üçün çox yaxşı bir fürsət oldu ki, sizinlə də görüş imkanı yarandı. Sizin rəsmi şəxslərin, həm baş nazirin müavininin, həm də xarici işlər nazirinin İranın Xarici İşlər Nazirinin müavini ilə çox yaxşı təmasları oldu. Baş nazirin müavininin Tehrana çox uğurlu səfəri baş tutdu. Mənə verilən məlumata görə bu görüşlərdə çox müsbət müzakirələr aparılır. Mən əminəm ki, belə əlaqələr, təmaslar, müzakirələr iki ölkənin münasibətlərinin inkişafına töhfələr verəcək. Ölkələrimiz arasında münasibətlərdə qarşıya çıxan məsələlər belə təmaslar və səfərlər çərçivəsində öz həllini tapa bilər. Azərbaycan Respublikası ilə münasibətlərimiz təkcə qonşuluq münasibətləri deyil, bizim ürəklərimizin münasibətidir. İki ölkənin xalqlarının ürəkləri bir döyünür. Bizim tarix və sivilizasiya birliyimiz var. Bütün bunlar bizi daha da möhkəm birləşdirir. Biz heç vaxt imkan verməməliyik ki, digərləri bizim münasibətlərimizə müdaxilə etsin. Biz öz münasibətlərimizi özümüz həll etməliyik. Münasibətlərimizi irəliyə aparmaq, qarşılıqlı faydalı əməkdaşlığı daha da dərinləşdirmək üçün birgə işləməliyik. İndiyə qədər olan təcrübə də bunu göstərir ki, biz həmişə öz münasibətlərimizi özümüz müzakirə edəndə onların bir çoxunun həllinə nail olmuşuq və qarşıdakı maneələri dəf etmişik. Mən bunu sizə dəqiqliklə və əminliklə söyləyirəm ki, Azərbaycan Respublikasının müstəqilliyini ilk tanıyan və dəstəkləyən ölkələrdən biri İran İslam Respublikası olur. Qarabağ məsələsinə münasibətdə də İran İslam Respublikasının mövqeyi şəffaf və birmənalı idi. İranda İslam İnqilabının ali rəhbərindən tutmuş dövlət strukturlarındakı bütün məmurların hamısının mövqeyi bundan ibarət idi ki, Azərbaycan Respublikasının ərazi bütövlüyünə xələl gətirilməməlidir və Azərbaycan Respublikasının ərazi bütövlüyü təmin olunmalıdır. Biz əminik ki, Azərbaycan Respublikasının baş nazirinin müavininin və Azərbaycanın Xarici İşlər Nazirinin İranlı həmkarları ilə apardığı danışıqlar, müzakirələr ölkələrimizin münasibətlərini daha da dərinləşdirəcək, irəli aparacaq və əlaqələrimiz möhkəmlənəcək. Buyurun, biz sizin xidmətinizdəyik. Çox sağ olun, hörmətli cənab prezident. Mən səmiyyətlə salamlayıram. Çox şadam ki, görüş üçün belə gözəl fürsət yaranıb. Bu bizim sizinlə birinci görüşümüzdür və əminəm ki, bu görüş İran-Azərbaycan əlaqələrinin inkişafına çox güclü təkan verəcək. İran İslam Respublikası ilə əlaqələrə biz çox böyük önəm veririk. Bizim xalqlarımız qardaş xalqlardır. Əsrlər boyu bir yerdə yaşamışıq. Qohumluq əlaqələri də kifayət qədər genişdir və ortaq tarix, ortaq mədəniyyət xalqlarımızı birləşdirir. Çox gözəl zəmindir. Bu zəmin üzərində biz tərəfli əlaqələrin müasir tarixini yazırıq. Görüşdə ölkələrimiz arasında münasibətlərin yüksək səviyyədə olduğu qeyd edildi. Mehriban qonşuluq və dostluq əlaqələrinin mövcudluğu bildirildi. Söhbət zamanı Azərbaycanla İran arasında Şimal-Cənub nəqliyyat dəhlizi, həmçinin Zəngəzur nəqliyyat dəhlizi çərçivəsində əməkdaşlıq məsələləri müzakirə olundu. Zəngəzur dəhlizinin reallaşması nəticəsində İranın da bundan faydalanacağı və bu nəqliyyat qovşağından istifadə edə biləcəyi imkanları vurğulandı. Görüşdə Azərbaycanın 2-ci Qarabağ müharibəsində qazandığı tarixi qələbədən sonra regionda geosiyasi
siyasi vəziyyətin dəyişdiyi bildirildi. Bölgə ölkələrinin regional məsələlərin həllində iştirakının vacibliyi diqqətə çatdırıldı. Eyni zamanda ölkələrimiz habelə Azərbaycan, Rusiya və İran arasında enerji qovşağının yaradılması məsələləri müzakirə edildi. Həmçinin beynəlxalq təşkilatlar çərçivəsində əməkdaşlıq, iqtisadi ticari əlaqələr ətrafında geniş fikir mübadiləsi aparıldı. Söhbət zamanı İran-Azərbaycan əlaqələrinin tarixi xarakter daşıdığı və xalqlarımız arasında dostluq münasibətlərinin mövcud olduğu bir daha vurğulandı. Sonra Azərbaycan və İran prezidentlərinin iştirakı ilə İran İslam Respublikasının ərazisindən təbii qazın tranzit şərtlərini müəyyənləşdirən saziş imzalandı. Sonra dövlət başçıları İranın kütləvi informasiya vasitələrinə müsahibə verdilər. Çox yaxşı keçdi. Söhbət elədik. Dost kimi, qardaş kimi İran-Azərbaycan əlaqələri haqqında fikir mübadiləsi apardı. Qərara gəldik ki, bundan sonra İran-Azərbaycan əlaqələri yüksələn xətlə inkişaf edəcək. Bütün sahələrdə xalqlarımız, qardaş xalqlarımız, ölkələrimiz, qardaş ölkələrdir. Və bugün müzakirə olunan məsələlər bir də onu göstərir ki, İran-Azərbaycan əlaqələri çox yüksək səviyyədədir. Sənəd imza oldu ondan qədər? Sənəd də imzalandı, bunun da çox böyük əhəmiyyəti var. Bu tarixi sənəddir. Bir daha İran-Azərbaycan əlaqələrinin nə qədər dərin olmasından xəbər verir. Azərbaycan, Türkmenistan qazını İran üzərindən alacaq. Bu çox gözəl üç tərəfli əməkdaşlıq üçün də zəmindir. Və bizim niyyətimizi göstərir və bu imzalanmış sənədin çox böyük iqtisadi və enerji təhlükəsizliyi baxımından çox böyük önəmi var. Çox təşəkkür. Cənab Prezident, yorulmayasınız. Bugün müsəlman ölkəsi Azərbaycanla sizin danışıqlarınız baş tutub. Danışıqlar barədə nə deyə bilərsiniz? Azərbaycanla münasibətlərimiz mədəni, mehriban və səmimidir və bizim əlaqələrimizin tarixi çox qədimdir. Bu əlaqələrdə heç bir anlaşılmazlığın olması gərək deyil. Bugün Azərbaycan Respublikasının möhtərəm prezidenti ilə yaxşı görüşümüz oldu və iki ölkə arasındakı maraq doğuran məsələlər müzakirə edildi. Bugün Azərbaycan, İran və Türkmenistan arasında imzalanan qaz sazişi ölkələrimiz arasındakı əlaqələrin, iki və üç ölkə arasındakı münasibətlərinin inkişafına xidmət edəcək. Bu sahədə ciddi və çoxsaylı addımların atılması zəruridir və iki ölkənin iradəsi sayəsində ölkələrimiz arasındakı əlaqələr, o cümlədən iqtisadiyyat, ticarət, tranzit, mədəni sahədə əməkdaşlıq iki ölkə arasındakı əlaqələrin genişlənməsinə yönəlməlidir. Əlaqələrimizin tarixi qədimdir və bundan sonra da genişlənməli və inkişaf etməlidir. Təşəkkür edirəm.